Doktor, bəs bütün bu qeyd elədiyiniz müayinələrdən keçmə imkanı oksigen klinik xəstəxanasında mümkündür? Bəli, bəli. Bizim oksigen klinik xəstəxanasında bütün müasir metodlarımız, diaqnostika metodlarımıza malikik. Biz tam mammoloji müayinədən keçmək iqtidarında bizim xəstələrimiz. Tam mammoloji müayinə özünə nədən ibarətdir? Fiziki müayinə, həkim müayinəsi, görüntünün alınması, imaging. Bir də görüntü zamanı əgər nəsə müəyyən problemlər çıxarsa, onun morfoloji verifikasiyası. Yəni, orada materialın alınıb, analizə göndərilməsi. Bax, bəyək qeyd elədiniz ki, 20 yaşından etibarən artıq qızlar periodik olaraq müayinələrdən keçməlidir. Bəzən olur ki, 13-14 yaşında bir xanım müraciət edir və ona artıq diaqnoz qoyulur ki, sənin süd vəzində xərçəyin var. Bu nə ilə əlaqədardır? Erkən yaşlarda olur. Yəni, erkən yaşlarda, heç şübhəsiz, erkən yaşlarda ola bilir. 25 yaşda da təsadüf olunur xərçəyin, 30 yaşda da. Ancaq o, çox belə nadir hallarda baş verir və adətən onlar, o dediyim kimi, olan irsi meyillik və ailə formalı xərçəngləri var. Yəni, süd vəzi xərçəngin ailə forması da var ki, ailədə hamının qadın xətti üzrə qohumlarına çoxsunda olur xərçəng. Və onun da genetik, o dediyim kimi, gen mutasiyası ilə əlaqədar olan bir problemdir. Və belə olan hallarda əlbəttə ki, diqqətli olmaq lazımdır. Lakin bu hallar çox belə nadir hallardadır. Adətən, ümumiyyətlə, qadınların süd vəzisində baş verən proseslər yaşla əlaqədar olaraq müxtəlif proseslər baş verir. Belə ki, qadınlar cinsi yetişkənlik dövrünə keçərkən süd vəzi formalaşmağa başlayır və adətən belə olan hallarda süd vəzi formalaşmasının pozğunluqlara əmələ gəlir. Bunların da içində fibroadenomalar daha tez-tez rast gəlinir. Fibroadenomalar cavan yaşlarda olur. 25 yaşdan 40 yaşa qədər bu reproduktiv dövrdür. Belə olan hallarda əsas qadınların şikayətləri olur süd vəzində ağrılar, siklik mastalgiya və 40 yaşdan sonra adətən fibroz, kistoz, mastopatiya kimi problemlər üzə çıxır. Yəni 13 yaşda qız uşağına yesin fibroz, kistoz, mastopatiya diaqnoz qoyulsa, bu bəzi şübhəli yanaşmaq lazımdır. Şübhəli yanaşmaq lazımdır. O yaşda çox nadir hallardır. Demək olar ki, çünki o yaşda hələ süd vəzi formalaşmağa başlayır. Yəni, orada fibroz, kistoz, mastopatiya əmələ gəlməsində... Yəni, səhv də salına bilər? Bəli, bəli, səhv də salına bilər. O dövrdə fibroz, kistoz, mastopatiya ehtimal çox azdır. Çox azdır. Yəqin ki, sizə eşidirlər, əgər elə bir şikayətlər, elə bir diaqnozla qarşılaşan, rəstlaşan varsa, müraciətlərini eləsinlər. Bir daha nəzərinizə çatdıraq ki, Oksigen Klinik Xəstəxanası Nərimanov metro stansiyasının yanında yerləşir və Oksigen Klinik Xəstəxanasının cərrahiyyə şöbəsinin müdiri, tibb elmləri namizədi Yaşar Qocamanov orada fəaliyyət göstərir. Bir daha nəzərinizə çatdıraq ki, efirimiz hal-hazırda canlı yayınlanır. 510-38-04, 510-38-06. Hansısa suallarınız varsa, Yaşar doktor hal-hazırda studiyada əyləşir və bütün suallara cavab verməyə hazırdır. Mən isə bir daha xatırladım ki, fevral ayının 13-dən etibarən uroloq həkim Volkan Ülker Oksigen Klinik Xəstəxanasında olacaq və əvvəlcədən konsultasiyalara yazılmağınız məsləhətdir. Çünki bilirsiniz ki, xaricdən təşrif buyuran həkimlər çox az müddətdə Azərbaycanda və xüsusilə də Oksigen Klinik Xəstəxanasında olurlar. Tez bir müddətdə də Bakını tərk edirlər. Ona görə də əvvəlcədən konsultasiyada yazılırın ki, bütün şikayətləriniz ətraflı baxılsın. Və bir tamaşaçı zəngimiz var, doktor, icazənizlə onu qəbul edək. Alo. Alo. Bəli, sabahınız xeyir olsun. Sabahınız xeyir, xanım. Buyurun, həkim sizi eşidir. Həkiminizi də salamlayıram, sabahınız xeyir. Mən bir dəfə onkologiya müradiyyət eləmişəm. Oradan analizlərdən zaten keçmişəm. Mən 3 ay mavidir götürmüşəm. Mənim süt vəzlərində tez-tez elə şişkinli ağrılarım zadım olur. Bir müddətdən sonra yenə də çəkilir. O 3 ay mavidir götürəndən sonra elə şeylər olmadı. Yenə də həmin vəziyyətdədir məndə. Ona görə nə eləmək lazımdır, bir xarş edirəyəcək. Sualınıza görə çox sağ olun, xanım. Çox güman ki, xanımda o dediyimiz o mastalgiya yadımızdan çıxdı, yaşını soruşmadıq. Hər halda yaqın ki, orta yaşlı qadındır. Çox güman ki, qadında mastalgiya və fibroz, kistoz, mastopatiya deyilən bir xəstəlikdir. Onu demək istəyərdim ki, bu xəstəliklər zamanı dediyimiz kimi o müayinələrdən istifadə etmək lazımdır və əgər süd vəzində hər hansı bir düyün aşkar olunursa, oradan morfoloji analiz üçün material götürülməlidir. Ümumiyyətlə, fibroz, kistoz, mastopatiyanın müalicəsi çox uzun sürəli müalicədir, davamlı müalicədir. Bəzi hallarda bir il, il yarım, iki ilə yaxın davam edən bir müalicə olur və tədricən o aparılan müalicə nəticəsində o süd vəzində gedən struktur dəyişikliklər geriyə dönür və süd vəzinin strukturu normallaşır. Ümumiyyətlə, fibroz, kistoz, mastopatiyaya fikir vermək lazımdır nəyə görə? Fibroz, kistoz, mastopatiya özü bilavasitə, belə deyək ki, xərçəngi gətirib çıxartmır. Ancaq fibroz, kistoz, mastopatiya fonunda
süd vəzində müəyyən o morfoloji dəyişikliklə baş verir ki, orada hüceyrələrin proliferasiyası və atipiyası yarana bilər. Və ona görə belə xəstələr diqqətli izlənməlidir və erkən diaqnostika üçün hər şanslardan istifadə etmək lazımdır. Yəni fibroz kistoz mastopatiya özü xərçəng gətirməsə də, xərçəng belə deyək, süd vəzi xərçəngi olan xanımların əksəriyyətində fibroz kistoz mastopatiya tapılır. Yəni bu fonda yaranan bir şiş problemləri çıxır ortaya. Ona görə bütün bu xəstələr dediyim kimi daimi onkoloqların nəzarəti altında olmalıdır. Doktor, mən istəyərdim bir daha əlamətləri sayaq. Yəni hansı əlamətlər ola bilər? Süd vəzi xərçəngin ümumiyyətlə o əlamətlər hər bir xanım dediyim kimi özünün müayinə metodlarını bilməlidir və özünün müayinə metodu zamanı, özünün müayinə zamanı o əlamətlərə fikir verməlidir. Güzgü qabağında durarkən baxmaq lazımdır. Süd vəzinin formaları, yəni onlar olmalıdır simmetrik. Süd vəzinin giləsinin deformasiyası, gilə içəri bata bilər. Süd vəzi dərisində müəyyən o xoraların, yaraların əmələ gəlməsi, süd vəzi dərisinin deformasiya olub, apelsin qabığına bənzər bir formaya düşməsi, ona apelsin qabığı simptomu deyirlər. Yəni, onlar hamısı, belə deyək ki, xərçəngin əlamətləri ola bilər, amma o simptomlar olduqda artıq deməkdir ki, şiş çox böyüyüb və dəriyə keçib. Ona görə o simptomlara nəzər salmaqla bərabər, dediyim kimi 40 yaşdan sonra ildə bir dəfə mammografik müayinədən keçmək lazımdır. Mammografiya zamanı o əldə olunan o görüntülər, müəyyən sistem üzrə dəyərləndirilir. Bütün dünyada bu saçın qəbul olunub o mammografiya görüntüsünü dəyərləndirmə sistemi, Breast Imaging Report and Data System deyirlər, bir ad. Və onun da 5 dərəcəsi var. Və o dərəcələrə uyğun olaraq o görüntülər dəyərləndirilir. Əgər 0-dan 2-yə qədər görüntüdürsə, o bir art sistem dediyim üçün, yəni 0-1-2-dirsə, bu deməkdir ki, xoş xəstəli orada törəmədir və xərçəng ehtimalı çox, belə deyək ki, aşağıdır, 5%-dən artıq deyil. Əgər 3-4-5-dirsə, əsasən də 4 və 5-dirsə, mütləq bu qadınlar o biopsiya üçün material alınmalıdır həmin olacaqlardan. Mütləq yəni şəkildə. 4-5 bu yüksək dərəcədə ehtimalla orada süd vəzi xərçəngi var. Yenə də bu və ya digər şikayətləriniz varsa müraciətlərinizi eləyin. Əlbəttə ki, vaxtında bütün problemləri aradan qaldırmaq mümkündür. Daha bir tamaşaçı zəngimiz var. Doktor, onu da qəbul edək. Alo. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Buyurun xanım, həkim eşidir sizi. Düyün. Bir də ki, qolumun altında hərdən bir, bəlkə də ayda bir dəfə göynərdi sevirəm. Elə bir göynəmə var məndə orada. Bu dənə nə əlaqədar ola bilər? Sualınıza görə çox sağ xanım. Bu yaşla əlaqədar dediyim kimi, əsasən bu reproduktiv dövrdə qadınlarda rast gəlinir belə bir sindrom deyirlər. Yəni, aybaşı qabağı gərginlik sindromu və mastalgiya. Yəni, süd vəzlərində o siklik ağrılar və ağrıların aybaşı qabağı güclənməsi. Belə olan halda, əlbəttə, əgər siz orada nəsə bir düyün əlləyirsinizsə, mütləq və mütləq o düyünün görüntüsü alınmalıdır. Yaşınızı nəzərə alaraq məsləhət görədik ki, siz ultrasonografik, yəni ultrasəs müayinəsindən keçəsiniz. Ultrasəs müayinəsində o düyünün dəqiq bilinəcək ki, o kistoz düyündür və yaxud bərk toxuma düyünüdür, solid düyündür və ehtiyac olarsa oradan biopsiya üçün biz funksiyon analiz aparmalıyıq. Yəni, süd vəzində hər bir düyün mütləq morfoloji təsdiqlənməlidir və onun təbiəti bilinməlidir. Əgər xoş xasiyyətli bir düyündürsə, yaşınız nəzərə alaraq yəqin ki, heç bir əməliyyata ehtiyacı olmaz, ancaq dinamiki müşahidə. Yox, punksiya zamanı nəsə bir xoşa gəlməz hüceyrələr tapılsa, bir atipik hüceyrələr tapılsa, onda heç şübhəsiz əməliyyat haqqında fikirləşmək olur.